Salam deyirəm hər kəsi. Hatırlayırsınız da bizim bir aktyorumuz var idi. Telman Adgözəlov Azərbaycan Respublikasının xalq artistiydi. Üzündə daima yumor oldu. Niyə bunu deyirəm? Bir xəbərə rast gəldim. Telman Adgözəlovun qızı, daxili tibb xidməti kapitanı Aysel Adgözəlova da işdən uzaqlaşdırılıb. Telman müəllimin rəhmətlik Allah rəhmət eləsin, yeri beşik olsun. Yəni onun qızını da işdən çıxarıblar. İstərdim bu xəbəri sizə çatdırım. Fövqəladə Hallar Nazirliyinin tibb xidmətinin, tibb mərkəzinin ona yaxın tibb işçisi vəzifədən azad olunub. Qaynar infonun əldə etdiyi məlumata görə bir rentgenoloq, iki stomatoloq, üç tibb bacısı, bir terapevt öz ərizələri ilə işdən çıxarılıb. Fövqəladə Hallar Nazirliyi General Polkovnik Kamaləddin Heydərovun müvafiq əmri ilə vəzifəsindən azad olunanlar sırasında arasında elə dediğim kimi mərhum xalq artisti Telman Adgözəlovun qızı tibb xidməti qızı daxili tibb xidməti kapitanı Aysel Adgözəlova da var. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin rəisi Polkovnik xanım Safiyevadır. Məndən bu qədər. Yəni istəməzdim Telman Adgözəlovun qızı işdən uzaqlaşdırsın. Nə demək olar? Nə demək olar? Taleyə nə yazılıbsa, alnına nə yazılıbsa ondan kənara çıxmaq olmaz. Sara Səfra dan sizə çatdırıldı bu xəbər. Xəbəri bəli.